Xocalı soyqırımını unutma. Gürcüstanın Batum şəhərində keçirilən tədbir məhz belə adlanır. Daha ətraflı Gürcüstan təmsilçimiz Şah İsmail Şəmmədoğlu xəbər verir. Xocalı soyqırımı Azərbaycan xalqının qan yaddaşında ən ağırlı səhvlərdən biridir. Azərbaycanın Batumidəki baş konsulu Rəşad İsmailov 25 il əvvəl Xocalıda baş verənləri belə təqdim etdi. Bildirdi ki, Xocalı soyqırımı haqqında həqiqətlərin dünyada yayılması, bu faciənin Azərbaycan xalqına qarşı soyqırımı kimi tanınması çox vacib məsələdir. Biz bir diplomat kimi Xocalı soyqırımını bütün dünyaya, o cümlədən Gürcüstanda ermənilərin Xocalıda törətdiyi cinayətləri bir növ ictimaiyyətə bildirmək və bunun nəticəsində Azərbaycanın haqlı olduğunu bir daha sübut etməkdir. Acariya televiziyasının direktoru Cemal Megrelidze və digər çıxış edənlər 25 il əvvəl baş verənlərin səbəb və nəticələrini, zaman-zaman ermənilərin Azərbaycan xalqına yaşatdığı ağır acıları tarixi faktlarla iştirakçıların diqqətinə çatdırdılar. Nahaq qanın yerdə qalmayacağını, gec-tez Azərbaycanın əzəli və əbədi torpaqlarının erməni işğalından azad olunmasına əminliklərini ifadə etdilər. Bu çox ağır gündür. Təəssüf ki, sivil cəmiyyətlər Xocalıda faciə baş verdiyini təsdiqləyir. Başqaları isə başa düşmək istəmir. Çünki hələ də ikili standartlar mövcuddur. Xocalı faciəsini törədənlər hələ də cəzalandırılmayıb. 25 il keçməsinə baxmayaraq beynəlxalq təşkilatlar bu hadisənin əsl qiymətini verməyiblər. 1992 yılında Xocalıda yaşanan büyük insanlık qıymını, trajedisini derindən üzüntüylə biz de yaşıyoruz hər sənə. Bu katliamda hayatını kaybedenlere Allah'tan rahmet diliyoruz. Sonra Xocalı soyqırımının 25. il dönümünə həsr olunan Gürcü dilində video çap nümayiş etdirildi. Baş konsulluq tərəfindən Gürcü dilinə tərcümə edilən müharibə cinayətinin Xocalı şahidi, Ermənistan müttəhim kürsüsündə kitabının da təqdimatı oldu. Şah İsmail Şəmmədoğlu, Natəvan Babayeva, Elmir Orucov xəbərlər.